Əli bəy, bu günləri Gəncə işi ilə bağlı məhkəmədə iştirak etmişsiniz, təəssüratlarınız? Gəncə işləsində çoxdan diqqətlə saxlayıram. Orada çox dəhşətli haqsızlar baş verib, çoxlu adamlar əsassız həbs olunublar. Bugünkü işdə də vəkillərin çıxışlarını dinlədim, ittiham olunan şəxslərin çıxışlarını dinlədim. Bir neçə seçmələr deyim orada ittihamlardan. Məsələn, vəkilin biri öz müdafiə çıxışında deyir ki, müdafiə elədiyim şəxs cəmi 7 il yarım azadlıqdan məhrum edilib, çünki onun heç bir günahı yoxdur. Deməli, günah nə ilə sayılırmış, sonra davam edir müdafiə nitqini. O nə dindar deyil, nə də mitingdə iştirak eləməyib. Deməli, cinayət tərkibini Gəncə işində iki məsələ yaradır, sən demə, bunların öz qanunlarına görə. Həmin günü icra hakimiyyətinin qabağındakı mitingdə iştirak etmisənsə, üstəlik dindarsansa, artıq cinayət tərkibi bitmiş hesab olunur və bu adamlara 7 il yarım, 9 il müddətini azadlıqdan məhrum etmə cəzası təyin olunur. Təsəvvür edin, ancaq ona görə ki, mitingdə iştirak edibsən və üstəlik də dindarsan. Və vəkil müdafiə elədiyi şəxsə deyir ki, o nə mitingdə iştirak eləməyib, nə də dindar deyir. Deməli ki, və ona görə onu cəmsi 7 il yarım müddətinə, heç nəyə görə adamı azadlıqdan məhrum eləyiblər. Dəhşətli hadisələr baş verir. Başqa bir ittiham olunan şəxs bu günlər danışır burada ürək ağrısı ilə ki, çox adamı tutmuşdular. Saxlanılan adamlardan 10 min manatdan rüşvət alıb buraxırdılar. Mənim yanımda adı ilə deyir, mənim də adını yadıma saxlaya bilmədim. Deyir, filan kəsdən tələb elədilər ki, heç olmasa 500 manat tap gətir. Deyir, atası ilə əlaqə saxladı, məlum oldu ki, kartda 50 manat var ancaq. Verə bilmədi və maddəni verdilər, inzibati işlə tutulmuşdur. Tələb olunan rüşvəti verə bilmədiyinə görə dərhal ona cinayət məsuliyyətinə cəlb etmək üzrə maddəni təyin elədilər və adam indi deməli olmazın işgəncələrini, həbsini görür. Çox dəhşətli hadisələr baş verir. Azərbaycan xalqının böyük hissəsinin xəbəri yoxdur. Əslində Gəncədə baş verən hadisədən su istifadə eləyərək, baxın, orada iki konkret cinayət əməli olub. Biri, deməli, Elmar Vəliyevə güllə atılıb, bir adam eləyib bunu. Polis polkovniklərini də vurub öldürən adamlar artıq məhv edilib. Tamamilə kənar adamlar, bu işlərə heç bir aidiyyəti olmayan, yüzlərlə insana dağ çəkiblər. Və 60 nəfərə qədər adamı da uzun müddətli həbsə məhkum ediblər. Sadəcə Gəncəni qorxutmaqdan ötürü, Gəncəliləri qorxutmaqdan ötürü və bütün Azərbaycan xalqını qorxutmaqdan ötürü. Bu adamlara divan tutulub, heç bir əsas olmadan divan tutulub. Azərbaycan xalqı bilməlidir, öz övladlarına sahib çıxmalıdır. Hər kəs bilməlidir ki, əgər biz bu şər, repressiya maşınını durdurmasaq, hər kəsin qapısı döyülə bilər. Bu günləri bu adamların bəxtinə çıxıb bu, sabah başqaları üçün də bu ola bilər. Ona görə də hamımız bu haqsızlığa etiraz eləməliyik. Sağ olun. Buyurun, buyurun. Gəncə işi üzrə məhkəmədə dövlət hesabına təyin olunmuş vəkillərdən biri söhbətə müdaxilə edib öz fikirlərini belə bildirir. Yaxşı indi mənim birinci sərbədir. Rızayev Şahlar. Rızayev Şahların deməli əməli ancaq nədən ibarətdir? Gəlib mitingdir, hadisədir, gəlib. Ya Ali. Onda geri Ali bəsiz tutalar. Yalnız Ali deyil. Deməli, ondan başqa heç bir əməli yoxdur. Heç bir əməli yoxdur. Və buna görə nə qədər azadlıqda məhrum edilir? 8 il yarımdır. 8 il yarım. Bir şuar səsləndirir. Bir şuar səsləndirir. Və 8 il azadlıqda. Nədir yəqin ki, dini baxışlarına görə? Ancaq buna görə adamlara bu divanı... İlham Əliyevizə buraxarlar.